Salam, hər vaxtınız xeyir olsun. Deməli, mənim bu çıxışım Maqsud Mahmudov haqqındadır. Bilməyənlər bilsin ki, Azərbaycan hakimiyyəti Ukrayna hakimiyyəti ilə, Ukraynanın DTX-ı ilə əlbir olaraq, Maqsud Mahmudovu həbsə atdırıb. Deməli, haradasa 5 gündür Maqsud Mahmudov həbsdədir. İlk öncə ona 3 günlük 72 saatlik vaxt vermişdilər. Yəni ondan sonra 72 saatdan sonra onu məhkəməyə çıxardıblar və məhkəmə 2 ay qəti həbs imkan tədbiri seçibdi. Maqsud hal-hazırda Lvovda, Ukraynanın Lvov şəhərində həbsdədir. 2 aylıq həbs cəzası veriblər. Və bugün aldığım məlumata görə Maqsudun yanına gedən gələn yoxdur. Heç siqaret almağa pulu yoxdur. Belə baxıram ki, biz Maqsudla danışanda hər zaman deyirdik ki, Bakı və Bakının kəndləri, Azərbaycan, nə bilim, Gəncə, Qazax, Şamaxı, Lənkəran və onu sevənlər hansı ki onun videosuna baxırdılar, onu like eləyirdilər, Maqsud sağ ol, sən qardaşsan, düz deyirsən deyənlər. Maalesef ki, türklər demişkən, bu günləri onun yanına heç bir paçka siqaret aparan da yoxdur. Və belə baxanda İlham Əliyev düz eləyir. İlham Əliyev puldan buraxır, bu günləri İsveçrədə Fuada qarşı cinayət iş açdırır. Orxan Ağayevi döydürür, o yandan Qabili döydürür, öldürtdürmək istəyir. Məhəmməd Mirzəlini bıçaqlatdırır. Nə bilim, mənə zənglər gəlir, hədə qorxular gəlirlər mənə. Yəni, pul bunlardadır, trol axtarmağa da dəyməz. Azərbaycanın, deyərdim ki, bəlkə də 70-80% troldur. Savadsızdırlar və az da olsalar, çörək pulu tapmasalar da belə İlham Əliyevə yalvarırlar, Mehriban Əliyevə yalvarırlar. Amma haqlarını tələb etmirlər. Haqlarını tələb etməyəcəklər də. Çünki bir daha vurğulayıram ki, Azərbaycanı bir qrup dələduz quldur. Deməli, öz monopoliyasına götürüb Naxçıvan klanı, Ermənistan klanı, nə bilim, Yezidi Kürt klanı, Erməni klanı, 100 mindən çox erməni yaşayır. Troll axtarırsınız. Elə troll həmin o 100 min erməni. Azərbaycanlı adı ilə girib yazırlar, hə, Maqsud o vaxtı İlhamla irəli deyirdi. Maqsud o vaxtı İlhamla irəli deyirdi və bu günləri haqqa gəlib. Quranda da yazılıb, Allah günah eləyənləri bağışlayandır. Bağışlamaq Allaha məxsusdur. Əgər kimsə də zamanında deyirmişsə İlhamla irəli, indi İlham Əliyevə qarşı gedən ən prinsipial, ən faktlarla danışan adamlardan biri idi Maqsud Mahmudov. Və 100 minlərlə, 500 minlərlə, milyonlarla insan onun bir dənə videolarını izləyirdi. Düzdür, mən 12 aydır tanımışdım. Amma bu videonu çəkməyi özümə borc bildim ki, adam həbsdədir Lvovda, Ukraynada yaşayan Azərbaycanlılardan xahiş edirəm. Ən əsas da Bakı və Bakının 32 kəndindən xahiş edirəm orada olanlardan, nə bilim, Lənkəranlısından, Qazağından, Ləzgisindən. Maqsuda gedin, deyin, ona vəkilə ehtiyac var, vəkili yoxdur. Deməli, 2 ay ərzində əgər vəkil tutulub, işi həll olunmasa, Maqsud Mahmudovu Bakıya, Azərbaycana deportasiya edəcəklər. Və necə ki, Elvin İsayevi Ukraynaya təhvil verdi Azərbaycana. Bu günləri demək olar ki, Elvin İsayev haqqında danışan yoxdur, amma hər kəs deyirdi Elvinlə irəli. Və belə çıxır ki, sıra-sıra bir-birimizə gəlib çatacaq, sabaları Məhəmmədin başına bir iş gələcək, Orxanın, Süleymanın, İmamətdinin, Fuadın, Qabil Məmmədovun, nə bilim, bizim Manafın, belə-belə bir-birimizin axırına çıxacaqlar, sonra da deyəcək, hələ sıradan çıxa-çıxa gedəcək. Azərbaycan xalqı, unutqan xalq olmayın, bir-birimizə sahib çıxmağı bacaraq, dəstək olun. Maqsud Mahmudova ehtiyacdır dəstək. Ona moralni, maddi dəstək lazımdır. Ukraynada ona vəkil tutmaq lazımdır. Yanına peredaç aparmaq lazımdır. Sağ olun, var olun, paylaşın.